Verilişin əvvəlində anonsunu vermişdik. Dünya bazarlarında Brent markalı neftin qiyməti psixoloji həddə ötüb, yəni 70 dollar üzərində ticarət olunur və qiymət ən son mayın 18-də 70 dollar idi və biz o tarixdən bu yana ikinci dəfə həmin psixoloji həddin ötdüyünün şahidi oluruq. Gün ərzində Şimal dənizində hasil olunan Brent neftinin avqust futuresları 1,14% bağlaşaraq 1 bareli 70 dollar 11 sent ticarət edilib. Ümumiyyətlə, OPEC-in texniki komitəsinin mütəxəssislərinin iclasından sonra dünya bazarlarında biz neftin qiymətində 2%-lik bir artımın şahid olduq. Bu artım nə qədər davam edəcək? Ümumiyyətlə, qlobal bazarlarda, xüsusən də pandemiyanın davam etdiyi bir müddət ərzində yumuşaldılma tədbirləri neftin qiymətinin elə bu istiqamətdə artımını şərtləndirəcəkmi? Eyni zamanda Azərbaycan neftinin qiymətində biz bu balansın təmin olunduğunu şahid olacaqmı? Yəni, artımın şahid olacaqmı? Bütün bunları müzakirə edəcək. İqtisadçı Eldəniz Əmirov bizi canlı bağlantıda gözləyir. Eldəniz bəy, salamlayırıq sizə, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Eldəniz bəy, dünya bazarında Brent neftinin qiyməti 70 dolları ötdü. Qeyd etdiyimiz kimi bu uzun müddətdən sonra, yəni mayın 18-də bu rəqəm idi və biz indi görürük. Yəni, bu göstərici davamlı olacaqmı? Nəzərə alsaq ki, dünya bazar, artıq dünyada da yumşaldılma tədbirləri davam edib, bir tərəfdən vaksinasiya prosesi həyata keçirilir. İstərsəniz, bu müsbət psixoloji qiymətlərə də təsir edir. Yəni, qiymətdə biz artımın davamlı olacağını görə bilərikmi? Deməli, ilk öncə qeyd etmək istəyirəm ki, bugün məhz OPEC-in, deməli, monitoring komitəsinin onlayn formada toplantısı keçirildi. Bu zaman, deməli, OPEC-in baş katibi Məhəmməd Sunasi, deməli, belə bir müxtəlif rakuslardan açıqlamalar verdi. Hətta deyərdim ki, əvvəlki çıxışlarında bunu biz müşahidə eləməmişdik. Bu, bir növ Ümumdünya Səhiyyə Təşkilatının katibi kimi də müəyyən mənada vaksinasiyadan danışdı, vaksinlərin səviyyəsinin deməli artmasından, insanların daha pozitiv ruha köklənməsindən falan bir çıxış nitqi ilə başladı, sonra gəldi yəni bugünkü duruma bağlı. Onun çıxışlarında deməli Rusiyaya biraz eyham vuracaq, yəni Rusiyanın kvota həddini aşması ilə bağlı narazı görünəcək bir ifadələr var idi. Hətta deməli çıxışının sonuna yaxın təxminən belə bir ifadə işlətdi ki, bəs icazənizlə mən bugünkü deməli çıxışı deyirəm, bir daha vurğulayım. Deyir ki, bəs icazənizlə mən məşhur rus yazıcısı İvan Turgenevin bir məşhur ifadəsini səsləndirim. Əgər biz hər şeyin qaydasında olacağını deməli düşünürüksə, o zaman heç zaman başlamayacağıq. Rusiyaya ham vururdu. Çünki kvota həddinin ilk olaraq aşılması deməli Rusiya tərəfindən baş vermişdi. Bunun ardınca digər ona yaxın olan digər dövlətlərdə bu baş vermişdi. Bunun ardından isə deməli baş şatib İranla bağlı münasibətlərə toxunmuş və İranın da deməli yaxın vaxtlarda bazara çıxacağı ilə bağlı deməli məsələlərə, eyni zamanda İranın OPEC-in qurucularından olduğunu vurğulamış. Deməli, bütün bu qeyd etdiyim faktlar bugünkü məhz OPEC-in monitoring komitəsinin toplantısında baş vermişdi. Adətən biz əsas deməli qərarların verildiyi toplantıdan öncə biz məhz monitoring komitəsinin toplantılarına onların tövsiyələrini görürük. Hazır ki, bugünkü baş verən bu toplantıda tövsiyə olaraq məhz qarşıdakı bu ay və iyul ayı ərzində nəzərdə tutulmuş deməli artılmalarla bağlı hədəflərin qalmasını tövsiyə edilmişdi. Bu isə bu həddin qüvvədə qalması düşünürəm ki, yaxın günlərdə də neft qiymətlərində müəyyən artımlara gətirib çıxardacaq, amma düşünmürəm bu artımların 75 üzərinə qalxacağını. Çünki onsuz da belə deyək, hələ limit olaraq tam olaraq bu götürülməyəcəkdir. Çünki əvvəlki illərdə ötən il mayından başlayaraq 9,7 milyonluq bir məhdudiyyət tətbiq olunmuşdu bütün OPEC plus ölkələri üzrə. Lakin bu il bəs bu məhdudiyyət təxminən 6,7 milyon barelə, daha sonra 6,5-dir. Bu aydan isə 6,2 milyon barelə qədər azaldılacaqdır.
ve azaldılma fonunda əslində düşünürdük ki, məhdudiyyətin azaldılması mahiyyət etibarilə həcmlərin artması deməkdir. Və bu zaman qiymətlərin eniş olmamasına səbəb isə məhz sizin də qeyd etdiyiniz kimi iqtisadiyyatların canlanmasıdır. Təsəvvür edin ki, proqnozlara görə ABŞ iqtisadiyyatı təxminən 6,2 faiz, Çin iqtisadiyyatı 8,5 faiz həcmində artacağı proqnozlaşdırılır. Nə qədər təəccüblü görünsə də, beynəlxalq qurumların verdiği proqnozda dünyada ən çox pandemiyadan əziyyət çəkmiş Hindistanda belə 9,7 faizli bir artım gözlənilir. Və bütün bunlarda neftə olan tələbatın, iqtisadiyyatın dirilməsi, bu istiqamətdə olan məhz enerji resurslarına olan tələbatın artması, neft qiymətlərində düşünürük ki, yaxın vaxtlarda cüzi dalğalanmaqların olması şərtilə, amma ümumilikdə isə müsbət tendensiyanın müşahidə ediləcəyi gözlənilir. Enişlə bağlı isə düşünürəm ki, iyulun sonlarına doğru OPEC-in verəcəyi qərardan asılı olaraq nəsə gözləntilər ola bilər. Eldəniz bəy, nəzərə alsaq ki, Azərbaycan büdcəsinə daxil olmaların çox hissəsi neftdən hesablanır, neftdən daxil olmalar hesabına formalaşır və elə büdcədə də neftin qiyməti dünya bazarlarındakı qiymətə görə götürülüb və bu ilki büdcədə də 40 dollar götürülüb. Sizin neftin qiymətindəki dalğalanma, eləcə də qiymətdəki artımdan sonra büdcədə neftin qiymətində dəyişikliyə gedilə bilərmi, yenidən baxıla bilərmi? Bilirsiniz, qeyd etdiyiniz kimi 2021-ci ilin dövlət büdcəsi 40 dollar olaraq götürülmüşdü. Əslində ehtiyatlı bir yanaşma idi. Hazırda isə mövcud qiymətlər təxminən 75 faizli bir artım deməkdir. Yəni nəzərdə tutulan büdcədə nəzərdə tutulmuş qiymətdə 75 faiz daha yüksək qiymətə satış həyata keçirilir ki, bu da hazırda Azərbaycan üçün kifayət qədər müsbət haldır. Düzü düşünmürəm ki, növbəti aylarda biz büdcədə bu istiqamətdə düzəlişlərin məhz baxılması məsələsi ilə rastlaşacağıq. Çünki onsuz da bizim əvvəlki ildə və yaxud da əvvəlki ayların özündə belə neft fondundan müəyyən qədər ehtiyatların ərimesi prosesi baş verdi. Bu da pandemiyanın şəraitindən, iqtisadiyyata olan dəstəkdən, eləcə də sizin qeyd etdiyiniz kimi büdcənin formalaşmasında dövlət neft fondundan həyata keçirilən transferlərin nəticəsi olaraq Dövlət Neft Fondunun gəlirlərində müəyyən qədər azalmalar baş vermişdi. Lakin hazırki şərait imkan verir ki, məhz bu azalmaların doldurulması həyata keçirilsin və ehtiyat bazanın daha da möhkəmləndirilməsi prosesi həyata keçirilsin. Bu səbəbdən də qısa olaraq qeyd edim ki, bu il ərzində büdcəyə yenidən baxılmasını hər halda subyektiv olaraq düşünmürəm ki, baş versin. Aynen. Təşəkkür edirik sizə. Minnətdaram Eldəniz bəy. Bizə dünya bazarlarında neftin qiyməti ilə bağlı artımın səbəblərini, eyni zamanda artım davamlı olacaq mı? Bununla bağlı proqnozu, gözləntiləri bizə çatdırdığınız üçün.